Hayat mənbəyi olan, canımızın qidası olan su istiyor. Başka hesat istemiyor. Polisler hesat demir ki, polisler bir hesat demir. Polis cemaat yığılan kimi dubinka işleyir, güllə işleyir. Başka hesat. Paltar yumağa su tapırıq. Bir daha uşaqlar mələşir susunla. Ağayla, kimə gedib deyə dərdimizi? Su versin, bizə çək. Bizim başka etirazımız hesat. Su istəyirik. İşləyirik 10 manat, 15 manat. 15 manat, 10 manat yığırıq üstüsə. O 20 manat, 30 manat eləyirik ki, bir maşın su alaq çək. Sudan sarı çoruq çəkirik. Əkimizi su ara bilmirik. 50 litrdə su var, indi 10 gündən sonra o da quruyacaq. Şor sudu, onu yerə vurmaq olmur, mümkün deyil vurmaq. Nəyə savırırsan yanır. Heç nə əkib gördə bilmirik. Vadavoza deyirsən su gət 20 manat, 15 manata gətirirlər. Çatdırıb ala bilmirik. Problemimiz su. Dedim mən axşama kimi dururam oradakı, biri gəlsin bir yağını dəyişim, suyunu dəyişim, mənə bir iki manat pul versin. Ondan mən çörəyəlim ailəmə uşağıma, yoxsa suya verim, çatdırıb almaq olmaz. Ala bilmirik. Problemimiz budur bizim. Başqa nədənsə sarı etiraz eləmirik ki biz. Bəlkə bizi Çolpu kəndinə həqiqətən yoxdur. Yəni istəyirlər belə üst tətbiq eləsinlər, eləməsinlər yoxdur. Arazda da yoxdur. İndi bildiyimiz kimi qlobal bir hadisədə yoxdur. Biz o suyu istəmirik ki. Bizə bir dənə ana kollektorə, yəni şor suyla yerimizi suvarmaq üçün su lazımdır. Yəni o da gəlsə, inşallah məsələn deyirəm, deyirlər sabah gələr, sabah gələr, elə sabah da ki olmuyor. Bu da ki üstündən gedir. Axı deyirlər bayramdır. Bayram, üzr istəyirəm, belə deyəndə, yerin altındakı bəzi şeylər ki var, zərər vericilər. Onlar bayram zat bilmir axı, taxılı yiyir yerin altında. Nə içməyə suyumuz yoxdur, nə içməyə suyumuz yoxdur. Qalmışıq belə. Bəs necə eləyirsiniz? Bu kasalka vurmuşuq, bak qardaş, onunla. Onunla dolanırıq. O da yağca quruyur, qalmış gecələ. Bu kaçalka dediğimiz nedir? O hırca artıcandır. O da kuruyor, kalır su. Ha, bak bile. Bu artıcan suyla içebilirsiniz yani? Hayır, hayır. Çok tuzludur. İçmek mümkündür. Ancak istifade ediyoruz. El ayağa şişir, istifade ediyoruz.